O tarafa bakın. Peygamber evladıyla sohbet edin. ...ele bilin ki, hiç ben burada yokam. Danışın. Sual verin. Göz deyirik. Onunla nece mi bahis edeyim ki? Mənə inkar elədiyim kitabdan sübut gətirir. Və o peyğəmbərdən danışır ki, mən qəbul eləmirəm. Heynəstranələrin rəhbəri. Mən əgər İncildən dəlil və sübut gətirsəm, səmiqan eləyər. Məğer mən İncili inkar eləyə bilərəm. Onda məəffət göstər və səbir ol. Növbə sənə yetişəndə söhbət eləyib bir-birimizin dəlil-sübutunu dinləyərik. Mən sual verim, yoxsa siz Mən soruşuram. Məhəmmədin peyğəmbərliyini necə sübut edirsiniz? Ey Yehudi aləmi. Musa ibn İmran, İsa ibn Məryəm və Davud peyğəmbər Allahın salamı olsun onlara, onun peyğəmbərliyini qabaqdan xəbər vermişlər. Musa ibn İmranın dediyini sübut elə. Qəbul edirsən müsə Əleyhissalam bəni İsrailə sifariş eləyib dedi ki, sizin qardaşlarınızdan olan bir peyğəmbər gələcək. Onu təsdiqləyib itaat edərsiz. Yəqin ki Yaqubla İsmailin qohumluğundan xəbəriniz var və onların hər ikisinin İbrahimə qohum olduğunu bilirsiniz. Qəbul edirsiz ki, bəni İsrailin İsmailin övladlarından başqa bir qardaşları yox idi. Bəli. Siz fikrinizdə bu məsələ düzgün deyil? Yox, düzdür. Amma istəyirəm bu mətləb üçün Tövratdan mənə sübut gətirəsiniz. Nur Tur sinadığından gəldi, sayır dağında şəfəğ saçdı və Baran dağındansa bizə aşkar oldu. Tövratın dediyi bu mətləbi inkar edirsiniz? Bu sözlərlə tanışam, amma təfsirini bilmirəm. Sənən kimi böy alim bunu bilməlidir. Nur Turi Sina dağından gəldi cümləsi Allahın Turi Sina dağında Musaya nazil etdiyi vəhyə işarədir. Sair dağında şəfəq saçdı cümləsi Allahın İsa ibn Məryəmə vəhyi nazil etdiyi dağa işarədir. Baram dağında bizə aşkar oldu cümləsi Məkkə ilə bir günlük məsafədə olan Məkkə dağlarından birinə işarədir. Sizin və dostlarınızın dediyinə görə peyğəmbərin məşhur sözü belədir ki: "İki süvari görürəm. Yer onlar üçün parlayır. O süvarilərdən biri ulağım belindədir, o birisi isə əbənin belindədir." Həmin iki süvari kimdir? Bilmirəm. Ulağım belimdəki İsa əleyhissalamdır. Debənim belindəki isə Məhəmməd əleyhissalamdır. Siz Tövratın bu sözlərini inkar edirsiniz? Yox, inkar eləmirəm. Gördün? Görün nəyədi? Bəli. Gördün o Yahudinin başına nə oyun gətirdi? Bir neçə kəlmə ilə onu sıxışdırıb cəmaatın qabağında rüsvay elədi. Cəlbərim. Siz çox gözəl bilirdiniz ki, bu baş verə bilər. Bəli, bilirdim. Amma öhdəliyirdim, məcbur olmayım. Hələ de namüt deyiləm. Yaslıq, Ümran Sabihi və Süleyman Mərvəzi hər üç Onunla mübahisə eləməyə qüdrətləri var. Öyle değil bir Biz sual eləyirik. İsa'nın peygamberliği ve kitabı hakkında ne diyebilirsiniz? Ben İsa aleyhisselamın peygamberliğine, kitabına özündən sonra gələcək peyğəmbər haqqında dediklərinə və həvarilərinin də onun dediyini təsdiqlədiyinə inanıram. Odur ki, hansı tərəiqətə qulluq eləməsinə baxmayaraq, İsa'nın dediklərini eləcə də Məhəmməd əleyhissəlamın peyğəmbərliyini inkar edən şəxsdən bezarlıq eləyirəm. Məgər hər hökm üçün iki adil şahid şəxsi var? Var. Onda sübut üçün Hristiyan dinini kabul etmiş, iki tanınmış adil şahsın adını mənə deyə Diyorum, sen adil şahit diyende kimi nəzərdə tutursan? Məsələn, İsa'nın yanında hürmet sahibi kimi tanınan şəxsin sözlerini, dəlil ve sübut kimi qəbul edirsən? Və belə bir şəxsi adil şahit sayırsan? Bu adil şəxs kimdir? Məsələn tutaq ki, Yuhannad. Yuhanna deyiləmi? Bu cis İsa'nın ən yaxın adamlarından biridir. Məğer bu söz Yuhannadan deyil. O deyir ki, İsa məni bir Ərəb dinindən xəbərdar elədi, dedi ki, həmin Ərəb ondan sonra gələcək peyğəmbərdir. Mən bunu həvarilərə çatdırdım, onlar da yeni dini gətirəcək peyğəmbərə Əhləbeytə və canişinlər mə salam söylədilər. Bəli. Yuhanna həzrəti İsa'nın adından Bir Ərəbın peyğəmbərliyi eləcə də onun əhli beyti və canişini haqqında müjdə verib. Yaxşı. Onda nəyi gözləyirsən? Əgər bu sözə İncildən mənə sübut gətirə bilsən, inkar eləmirəm. Məyer Yuhannodan dediklərim İncildən deyil. Bəlkə elə bilirsən, İncili oxumamışam və bu sözləri təsadüfən kiminsə dilindən eşitmişəm. İndi siz icazə ver, mən bir şey soruşum. Niyə siz İsa'nı əstəfurullah Allah'ın oğlu sayır və onu Allah məqamında tutursuz? Çünki hər kim ölünü dirətsə Allahdır və ibadətə layiqdir. Yesə də bunu eləyirdi. Və suyun üstündə yəriyirdi. Ölünü dirildir və cüzəmə tutulmuş bir çaralərə şəfa verdi. Ama ümmeti onu ne Allah'ın evladı saydı ve ne de ona ibadet elediler. Hizgil peygamber de ölüleri dirildirdi. 60 yıl evvel ölmüş 35 bin neferi dirildi. Beni İsrail cevanlarından sayılan bu deste hakkında söhbetler Tevrat'ta yazılıp bir halda ki İsa'nı Allah'ın oğlu sayırsız onda Yesa ile bizcilər də gərək Allahın övladı deyəsiz. Ey Yahudilər! Peyğəmbər Musa ibn İmran barəsində sual verəcəyəm. Musa (aleyhisselam)ın peyğəmbərliyinə nə sübutunuzdur? Əvvəlki peyğəmbərlərin etmədiyi möcüzələr göstərdi. Musa'nın peyğəmbərliyinə sübut üçün heç kimin bacarmadığı bir möcüzə göstərməsini söyləməyin düzdür. İndi birdən kimsə peyğəmbərlik iddiası ilə heç kimin bacarmadığı bir iş görsə, deməli onu da dəstəkləməlisiniz. Yox. Yalnız Musa'nın göstərdiyi möcüzələr kimi olmalıdı. Bəs Musa'dan qabaqki peyğəmbərlərə necə iman gətirməsəm? Halbuki nə dəniz yarıdılar, nə daşda bulaq qaynadıbılar, nə əsanı əjdahiyə çeviriblər və nə də Musa kimi nurlu əl sahibi idilər. Mən dedim axı, kim ki peyğəmbərliyinin sübutü üçün möcüzə göstərdi, onları təsdiq etmək vacibdir onda niyə İsa'ya iman gətirmirsiniz? Deyirlər onun möcüzələri olub. Amma görməmişik. Məyer Musa'nın möcüzələrini görmüsüz? Bu möcüzələr haqqında rəvayətləri də inandığınız adamlardan eşitməmisiz? Oxumuşuq. Ki İsa ibn Məryəm'in möcüzələrindən də sizə saysız xəbərlər gətişib. Bəs niyə görə Musa'nı təsdiq elədiniz? ama İsa'ya iman getirmediniz. Musa İbni Cefer'in oğlu, Xristianlarla və Yahudiləri məğlub eliyərək öz elminin qüdrətini bizə göstərdi. İndi mənim sahibinin sizə sualı var və əgər cavab versənsə, bu cemaat qarşısında alimliyinə şahadət verib səni ən bilikli alim elan edəcəm. Sən çox güman Ümran səhabi isən, elədir? Elədir. Sual nədir? Allahın dünyada ilk yaratdığı varlıq nə idi? sual verdin, indi də diqqətlə qulağasın. Allah həmişə tək olur. Yer, göy, kainat olmayanda da o olub. Şəkli, həddi-hüdudu yoxdur o. O belədir, təkdir, həmişə də tək olacaq. Və günlərin bir günü, o vaxtadək heç bir nümunəsi olmayan bir varlıq yarandı. Müxtelif xüsusiyyətlərə vəsfiətlərə malik bir məxluq. Onun nə bir şeyin daxilində yaratdı, nə bir şeylə məhdudlaşdırdı, nə bir şeyə oxşatdı və nə də başqa bir şeyi ona bizətdi. Yarattığı bu varlığa əslində tanrının özünün heç bir ehtiyacı yox idi. Əgər yaradan təkdirsə, yaratdığı insanlar dəyişiklikdə özü dəyişmir? Allah həmişə mövcud olub və heç vaxt dəyişmir. Dəyişən məxluqattır. Xilqətini Allahın daxil etdiyi xüsusiyyətə görə o şəkildən şəkildə düşür. Biz Allahı nə ilə tanımışıq? Çox şeylə. Məsələn, iradəsi, adı, sifəti və bunlara bənzər çox şey. Onlar eləcə də onun varlığını təsdiq edən digər məxluqat da elə Allahın iradəsi ilə yaradılanlar O özü nədir? Nurdur. Bu mənada ki, yaraddıqlarını hidayət eləyir. Elə deyilir ki, yaradılışdan qabaq sakit olub, sonradan dilə gəlib, sücuti o zaman eləyirlər ki, ondan qabaq söhbət olsun. O məxluqatın içindəndir, ya məxluqat onun. O hər şeydən ucadır. Dey görüm, sən gözgünün içindəsən, yoxsa gözgü sənin içində? Əgər heç biriniz o birinin içində değilsə, onda özünü gözgüdə necə görürsən? Mənnə göz qarasındakı nur basəsi ilə. Güzgüdə nuru görürsən? Ha, hə? onda göstər bizə. Deyirəm xuda vənd, həqiqətən təkdir, yoxsa onu belə vəsf eləyirlər? Hər şeyi yaradan Allah təkdir əmişə tək olub heç bir tayı şəriki olmayıb və yoxdur. nə məlumdu nə də məçhul. nə hafizələrdədir nə də unudulub. nə elə bir şeydi ki başqa əşyaların adı ilə adlandırla bilsin. nə də elə bir şeydi ki doğulsun və ömrünü başa vursun. hiç neyin üstünde durmur, hiç neye sökenmir, hiç yerde de gizlenmeyin. Əl-Həsən Ərəbin ən elimli şəxsiyyətidir. Onunla heç kim mübahisə